ölümdən üz üzəydim. Mir Hikmət doktor məni həyata qaytardı. Baku City Hospitalın həkimi Göyçay sakininin həyatını xilas eləyib. Bir neçə ağır yanaşı xəstəliklə uroloq-androloq Mir Hikmət Qiyasova müraciət edən pasiyent haqqında kritik vəziyyətdə olan böyrək əməliyyatının icrası barədə qərar qəbul edilib. Xəstə Zəfər Fərad Göyçay rayonu Şahsultanı kəndində uzun müddətdir ki, böyrək çatışmamazlığından əziyyət çəkirdi. Göyçay rayonundan məni göndərişlə göndərildi. City hospitalına. Orada mənim həkimim mənim müalicə elədi, sonra əməliyyatım uğurla keçdi. Mən ona öz təşəkkürümü bildirirəm. Allah ondan razı olsun. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov xəstə haqqında məlumat verib. Xəstə 69 yaşında kişi xəstə bizə müraciət edərkən bel nahiyəsində ağrısı var idi sağ tərəfdə və başqa bir mərkəzdə tomografiya olunmuşdu. Nəticəsinə görə sidiyaxarının aşağı üçdə birində daş olduğu bəlli idi. Amma xəstədə yanaşı olaraq həm də qarın aortasını, yəni ürəkdən çıxan əsas damarın qarın hissəsində ciddi bir anevrizması var idi. Buna görə də əməliyyatımız riskli idi. Nəzərə alsaq ki, daşa bağlı olaraq xəstə həm də böyrək çatışmazlığı idi ki, bu zaman artıq əməliyyat eləməyə məcbur olduq. Kardiocərrahla konsultasiya elədik və Baku City Hospitalın peşəkar anesteziologiya komandasının nəzarəti altında biz əməliyyatımızı icra elədik. Hazırda pasiyent Baku City Hospitalda reabilitasiya dövrünü keçir. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov pasiyentin hazırki durumu haqqında STV xəbərə danışıb. Bu gün artıq xəstəni evə yola salacaq, hər hansı bir fəsadımız olmadı və xəstə kafi vəziyyətdədir. Xatırladaq ki, pasiyent Cəfərov Fərhad Baku City Hospitaldan bu gün axşam evə buraxılacaq. Baku City Hospitalda çalışan həkimlərin qəbuluna yazılmaq üçün 012-980 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.